İndiki uşaqlar məktəbə getmək istəmirlər. Çünki məktəbdəki təhsil onları inandırmır ki, onlar gələcəkdə uğurlu şəxs olacaqlar. Və bu həqiqətən də belədir. Məktəbdə verilən məlumatlar, informasiyalar, misallar, şeirlər, paraqraflar heç bir qarantiya vermir ki, uşaq böyüyəndə özünə iş tapacaq, uğurlu olacaq və s. Bəs uşağa nə lazımdır? Uşağa ilk öncə özgüvən lazımdır. Danışıqlar aparmaq üçün bacarıqlar lazımdır. Kiməsə təsir etmək, öz məhsulunu və yaxud özünü təqdim etmək üçün bacarıqlar lazımdır. Uşağa o bacarıqlar lazımdır ki, məktəb onu çox zaman vermir, ignor edir. Uşaq argumentasiya nədir, debat aparmaq nədir, öz mövqeyini qorumaq nədir bilmir. Bununla yanaşı çoxsaylı blogerlər, uğur barədə danışan şəxslər, tiktokerlər və yaxud sadəcə milyonçular, xarici uğur qazanan biznesmenlər daim öz videolarında bildirirlər ki, məktəbə getmə və yaxud məktəb dərsləri boş şeydir. Uşaqlar buna qulaq asır və inanırlar onlara və onlar hardasa haqlıdır. Bu zaman nə etmək lazımdır? İlk öncə valideyn və övlad anlamalıdır bir-birlərini. Birgə məqsədə gəlməlidirlər, başa düşməlidirlər ki, sən gələcəkdə özünü hansı sahədə görürsən və bunun üçün sənə doğrudanmı məktəbdəki təhsil, universitetdəki təhsil lazımdır, diplom lazımdır, yoxsa sənə digər bacarıqlar, digər biliklər lazımdır. Buna görə də mən tövsiyə edirəm, uşaqlarınıza ilk öncə özgüvən, özünü təqdim etmə bacarıqlarını, ünsiyyət bacarıqlarını öyrədin müxtəlif təlimlər vasitəsilə. Daha sonra onun riyaziyyat, ingilis dili və yaxud digər fənlər üzrə biliklərini fikirləşin.